Qarlı dağlar aşmışam, çox ellər dolaşmışam. Düzdür, biraz içmişəm, bəxtə qırmızıdan keçmişəm. Bugünkü gündə də içmək olar, hə? Bugünkü gündə içmək, hə? Aynən. Sizi Novruz bayramı münasibəti ilə də təbrik edirəm. Yeni ildə, həmrəlik günüdür. Yeni ildə, üzr istəyirəm, mən onu da anladıqlarım. Siz bayram gündə işləyirsiniz, aynən. Sərbat işləyirəm. İşləmək yaxşı yer, adam beçəm, ağlı giriş yerlər gəlir. Şalvarım biraz belimdən düşürək. Buradan qızı harıya nardır? Saqqalım nədir, aynən. Bax, saqqalım mən. Bu saat sən aparacam bölməyə. Həmişə deyəsən ki, sən bölməyə aparacam, ora aparacam, bura aparacam. Bir dəfəlik kiriyeyif, tut bir yerdə yaşayaq. Bax, ucaya gizliyirsən. Deməli, sənin həyatında başqa birisi var. Başa düşmədim. Siz kişilər hamı zeyrisiniz. Üzünüz.